Hadisənin ilk dəqiqələrindən bir sıra media mənbələri şübhəlinin 58 yaşlı Rayan Rut olduğunu yaydı. Lakin rəsmilər anonim şərtlə danışıblar, çünki onlar hazırda gedən tədqiqatı müzakirə etmək səlahiyyətinə malik olmadığını bildiriblər. Əvvəlki sui-qəsd cəhdindən fərqli olaraq bu insident canlı televiziya yayımı zamanı baş verməyibdir. Bilirsiniz ki, 13 iyulda televiziyada canlı çıxış zamanı atəşə məruz qalan Trump qulağından yaralanmışdı. Ona hücum edən şəxs isə təhlükəsizlik qüvvələri tərəfindən öldürülmüşdü. Bu dəfə də Federal Təhlükəsizlik Bürosu insidenti sui-qəsd cəhdi kimi qiymətləndirdi. Beləliklə, bununla da Federal Təhlükəsizlik Bürosu artıq Trumpın həyatına iki sui-qəsd cəhdini araşdırmaqdadır. Hadisənin baş verdiyi ərazinin şərəfi mətbuat konfransında silahlı şəxsin Trumpın golf oynadığı yerdən təxminən 360-450 metr aralıqda gördüyünü və gizli xidmət agentlərinin silahlı şəxsə yerli vaxtla saat 13:30 radələrində azı 4 güllə atdığını bildirdi. Onun sözlərinə görə silahlı şəxs daha sonra tüfəngini, 2 bel çantasını və digər əşyalarını ataraq qara rəngli avtomobilə minərək qaçıbdı. Lakin qonşu Martin ərazisində şerifin müavinləri şose yolunda şübhəli şəxsi saxlaya bilib və nəticədə həbsdə olan bir nəfər var. Trump hadisə baş verən kimi izləyicilərinə e-mail göndərərək yaxınlıqda atəş açıldı, lakin şayə və dezinformasiyadan öncə bu məlumatı sizə çatdırmaq istəyirəm ki, güvənli yerdəyəm deyə müraciət etdi. Onu da qeyd edim ki, Trumpın iyulun 13-də Pensilvaniya ştatında sui-qəsd cəhdi zamanı yaralanması Demokratlar Partiyasından vitse-prezident Kamala Harris-lə qarşılaşacağı 5 noyabr seçkilərindən bir neçə ay əvvəl namizədlərin mühafizəsi ilə bağlı bir sıra suallar yaratdı. Prezidentliyə namizəd olan Trumpa qarşı ilk sui-qəsd cəhdi təhlükəsizliyin təmin edilməsi qaydalarının ciddi şəkildə pozulması kimi qiymətləndirərək Konqresdə hər iki partiyadan qanunvericilərin təzyiqi altında gizli xidmət idarəsinin rəhbəri Kimberly Chicklin istefası səbəb olmuşdur. Amerika Birləşmiş Ştatlarından çatacağım məlumatlar bunlar deyəcəyəm.